Bundan sonraki proseslər necə olacaq? İstərdik ki, bu barədə biz müzakirələrimizi aparaq və maliyyə bazarları üzrə ekspert Cəfər İbrahimlinin gözləntilərini eşitdik. Cəfər müəllim, bugün nələr baş verib, proqnoz nədir? Eşidirik sizi. Bildiyiniz kimi bugün iş dünyasını və investorları maraqlandıran əsas vacib məsələlərdən biri niyə dollar bu qədər dəyər itirir? Yəni burada məsələ bundan ibarətdir ki, bilirsiniz ki, həm gömrük tarifləri ilə bağlı məsələ ki, dolların dəyərinin düşməsinə səbəb olur. Burada məsələ burasındadır ki, əslində riskli vaxtlarda dollar həmişə dəyər qazanırdı. Bugün niyə dolların dəyər itirdiyi bir sual işarəsi yaradır. Bunun məsələsi bundan ibarətdir ki, bugün baş verən gömrük tariflərinin tərəfi birbaşa Amerikadır və Amerikanın bu siyasətinin sonucu Amerika iqtisadiyyatına necə təsir edəcəyi ilə bağlı suallar. Bu ona görə istər-istəməz investorların dollardan çıxmasını belə də stimullaşdırır. İkinci vacib bir məsələ isə ondan ibarətdir ki, bilirsiniz ki, artıq Amerikada son açıqlanan rəqəmlərə görə də inflyasiya Fedin gözləntilərinə uyğundur və bu çərçivədə investorlar gözləyir ki, növbəti dönəmlərdə bu il ərzində bir neçə dəfə Fed artıq uçot dərəcəsini aşağı salacaq. Uçot dərəcəsini aşağı salmağı dolların gəlirliyinin aşağı düşməsi anlamında olduğu üçün burada da investorlar dollardan digər valyutalara keçir. Beləcə olaraq bu məsələlərin fonunda dolların zirvə nöqtəsi olan 1100 indeksinə, əsas valyutalar qarşısında indeksin dəyəri 100-ə qədər düşmüş olub. Beləcə cari il ərzində təxminən 10%-ə yaxın dolların bir dəyər itkisini görürük. Eyni zamanda hal-hazırdakı səviyyələr isə 2024-cü ilin 9-cu ayındakı səviyyələr ən aşağı səviyyə çatıb. Bu səviyyədən aşağı düşərmi? Açıqcası burada bundan sonraki proseslər, gömrüklə bağlı, gömrük tarifləri ilə bağlı məsələlər və Fedin faiz uçot dərəcəsi ilə bağlı gələcək növbəti dönəmdəki iclaslarındakı açıqlamalar və iclasların protokollarının nəticələri dolların dəyərinin bundan sonra növbəti mərhələ üçün formalaşmasına ciddi təsir edəcək deyə düşünürük. Təşəkkür edirik sizə, Cəfər müəllim.